Martın 25-i saat 12:00-a olan məlumata əsasən ölkə ərazisində iri sabit hava şəraiti davam edib. Bəzi yerlərdə yağıntılı olub. Qar yağıb. Bakıda və Abşeron yarımadasında səhər saatlarına dək yağış davam edib. Bu barədə Yeni Avaz.com Ekologi və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Düşən yağıntının miqdarı Bakıda və Abşeron yarımadasında neft daşlarında 7.0 mm Çilov adası, Bakıda 4.0 mm Binədə 2.0 mm Maştağa, Sumqayır, Pirallahıda 1.0 mm-də, Neftçalada 7.0 mm Astara, Balakəndə 4.0 mm Şahdağ, Sarıbaş, Lənkəranda 3.0. Ləzə biləsu var, İmişli, Kürdəmir, Zaqatala, Ağdam, Gədəbəydə 2.0 mm Ordubad, Daşkəsən, Naftalan, Gəncə, Şəmkir, Tovuz, Axstafa, Şəki, Şamaxı, Qobustan, Altıağac, Quba, Qusar, Xaltan, Qrız, Tərtər, Bərdə, Xınalıq, Yevlax, Zərdab, Beyləqan, Sabirabad, Salyan, Yardımlı, Axsu, Kişçay, Şavranda 1.0 mm-də olub. Qar örtüyünün hündürlüyü Sarıbaş, Lerikdə 60 cm Şahdağda, 55 cm Xaltanda, 48 cm Şahdağda, 43 cm Ağdərədə, 34 cm Altıağacda, 32 cm Kiçay 30. Ləzədə 22 cm Xınalıq Daşkəsəndə, 16 cm Qrızda, 12 cm Göygöldə, 10 cm Şamaxıda, 8.0 mm İvanovka 5 cm Qəbələdə 1 cm olub. Külək, şimal-qərb küləyi arabir Daşkəsən, Şabranda 20 mis Altıağacda, 17 cm Naxçıvanda, 16 mis dək güclənib. Havanın minimal temperaturu Bakıda və Abşeron yarımadasında 6 dərəcədək isti, Naxçıvanda 7 dərəcədək şaxta, dağlıq rayonlarda 12 dərəcədək şaxta, Aran rayonlarında 4 dərəcədək isti olub. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit fasilələrlə yağıntılı hava şəraiti martın 26-sı gündüzə dək davam edəcək. Martın 27-28-də havanın temperaturu iqlim normasına yaxınlaşacaq, əsasən yağmursuz hava şəraiti üstünlük təşkil edəcək.